Prezident İlham Əliyev Azərbaycan Respublikasının İnzibati Xətalar Məcəlləsində dəyişiklik edilməsi haqqında qanunu imzalayıb. OXAZ-ın məlumatına görə İnzibati Xətalar Məcəlləsinin 211-ci maddəsində epidemiya əleyhinə rejimin, sanitariya gigiyena və karantin rejimlərinin pozulmasına görə cərimələr nəzərdə tutulur. Belə ki, fiziki şəxslər 100 manatdan 200 manata dək məbləğdə, vəzifəli şəxslər 1500 manatdan 1500 manatdan 2000 manata dək məbləğdə cərimə edilir. Yaxud işin hallarına görə xətanı törədən şəxsiyyətin nəzərə alınmaqla 1 aydək müddətə inzibati həbs tətbiq olunur. Hüquqi şəxslər 2000 manat 5000 manata dək məbləğdə cərimə edilir. Dəyişikliklər və əlavələr haqqında isə daha ətraflı OXAZ-ın təqdim etdiyi növbəti materialda tanış ola bilərsiniz.